Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Nazirlik bildirib ki, 190 manat üçün yeni müraciətlər qəbul edilmir. Xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə əlaqədar işsiz və gəlirini itirən qeyri-formal işləyən az təminatlılara yaşayış minimumu həcmində bir dəfəlik ödənişin Yəni 190 manatın verilməsi ilə bağlı qərar qəbul olunub. Bu ödənişi almaq üçün vətəndaşların təkrar müraciət etməsinə ehtiyac yoxdur. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ndən məlumat verilib. Bildirilir ki, Nazirlər Kabinetinin qərarına uyğun olaraq bir dəfəlik ödəniş cari ilin ötən dövründə bu ödənişi almış şəxslərə təsdiq edilmiş qaydalara uyğun olaraq təkrar yoxlama keçrildikdən sonra ödəniləcək. Ödənişi almaq üçün Həmin vətəndaşların təkrar müraciətinə ehtiyac yoxdur. Ödəmə birdəfəlik şəkildə həyata keçiriləcək və banklar tərəfindən verilmiş bank kartlarına köçürüləcək. Vəsait köçürüldükdən sonra bu barədə vətəndaşlara SMS vasitəsilə rəsmi bildiriş göndəriləcək. Bu növbəti birdəfəlik ödəniş proqramının 600 minə yaxın şəxsi əhatə edəcəyi proqnozlaşdırılır. Nazirlikdən həmçinin də bildirilib ki, 190 manat birdəfəlik yardım almaq üçün Yenidən müraciətlər qəbul olunmur. Ödənmələr yalnız əvvəlki dövrdə müraciət edən şəxslərə ödəniləcək.